iPhone 18 seriyası texnologiya dünyasında yeni dövr başlayır. Apple rəsmi olaraq elan etməsə də, sızdırılan son məlumatlar və iOS 27-nin daxili kodları 2026-cı ilin payızında bizi nələrin gözlədiyini tam aydınlığı ilə ortaya qoyur. Bu il smartfon bazarında böyük bir strategiya dəyişikliyi yaşanır. Apple artıq standart modellərdən tamamilə imtina edərək bütün diqqətini və gücünü iPhone 18 Pro və tamamilə yeni iPhone Ultra modellərinə yönəldib. iPhone 18 Pro dizaynda təmizlik və texnoloji sıçrayış, yeni sızdırılan ekran qoruyucuları göstərir ki, istifadəçilərin illərdir gözlədiyi dəyişiklik nəhayət baş verir. iPhone 14 Pro ilə həyatımıza daxil olan Dynamic Island ilk dəfə fiziki olaraq kiçilir. Bu kiçilmə ekrana daha geniş, təmiz və maneəsiz bir görünüş qazandırır. Ekran ölçüləri Pro üçün 6,3 düym, Pro Max üçün isə 6,9 düym olaraq eyni qalsa da, ekranın arxasındakı texnologiya tamamilə yenilənir. Yeni LTPO Plus panelləri sayəsində enerji səmərəliliyi maksimuma çatacaq, həmişə açıq ekran funksiyası daha çevik işləyəcək və OLED materialları sayəsində cihaz daha parlaq vizual görüntülər təqdim edəcək. Arxa dizaynda isə kəskin vizual dəyişiklik yoxdur, lakin rəng palitrasına yeni bir nəfəs gəlir. Klassik qara, gümüşü və açıq mavi rənglərlə yanaşı, bu ilin flaqman rəngi olaraq narıncı rəngi əvəz edəcək eksklüziv, tünd gilas rəngi təqdim olunacaq. Kamera və performansda ilk dəfə yaşananlar, kamera tərəfində Apple pərəstişkarlarını real innovasiyalar gözləyir. iPhone tarixində ilk dəfə olaraq dəyişən diafraqmalı 48 megapiksellik əsas kamera istifadə olunacaq. Ətrafdakı işığın miqdarından asılı olaraq fiziki olaraq daralan və ya genişlənən bu obyektiv, istifadəçiyə ekspozisiya və sahə dərinliyi üzərində peşəkar nəzarət imkanı verəcək. Həmçinin telefoto, yəni yaxınlaşdırma kamerasının diafraqması da genişləndirilir ki, bu da gecə çəkilişlərində detalların itməsinin qarşısını alacaq. Bu güclü sistemin arxasında TSMC-nin 2 nanometrlik texnologiyası ilə istehsal olunmuş ilk çip A20 Pro dayanır. Bu çip həm görünməmiş bir enerji qənaəti təmin edir, həm də birbaşa cihaz daxili süni intellekt əməliyyatları üçün optimallaşdırılır. Digər mühüm yenilik isə Apple'ın Qualcomm asıllığına son qoyaraq öz istehsalı olan ikinci nəsil C2 modemini daxili arxitekturaya inteqrasiya etməsidir. Apple'ın gizli silahı, qatlanan iPhone Ultra ilin şübhəsiz ki, ən böyük sürprizi iOS 27 beta kodlarında qatlanma bucağı terminləri ilə sızan iPhone Ultra modelidir. Bu, Apple'ın ilk qatlanan cihazıdır və ənənəvi ensiz qatlanan telefonlardan fərqli olaraq pasport dizaynına sahib olacaq. Cihaz qatlandıqda 5,5 düymlük rahat bir xarici ekrana, açıldıqda isə 7,8 düymlük nəhəng bir daxili ekrana çevrilir. Bu dizayn istifadəçiyə cibində rəsmən qatlanan bir iPad mini daşımaq hissi bəxş edəcək. Cihaz gücünü Pro seriyasında olduğu kimi A20 çipindən və C2 modemindən alacaq. Qiymət baxımından isə təxminən $2500 başlanğıc qiyməti ilə Apple tarixinə ən baha iPhone kimi düşməyə hazırlaşır. iPhone 18 Pro mövcud smartfon təcrübəsini mükəmməlləşdirərkən, iPhone Ultra orijinal iPhone modelindən bəri dizayn və forma faktorunda edilən ən böyük inqilab olacaq. Sentyabr ayında keçiriləcək Apple tədbiri texnologiya tarixində yeni bir səhifə açmağa hazırlaşır.